Rəsm yoxsa rəngdə ha vacibdir? Bu, rəssamlar və 16-cı əsr sənətşünasları üçün vacib, həmçinin bütün şəhər dövlətlərinin üslublarını ilahiləşdirməyə kömək edən sualdır. Hazırda Venesiyadakı akademiyada Bellininin çəkdiyi Madonna və körpənin müqəddəs vəftizçi İohanla olan rəsminə baxırıq. Bu rəsmə baxıb Bellini üçün rəngin daha vacib olduğunu deyərdim. Qırmızılar, mavilər və yaşıllar sadəcə parıldayır. Onlar əlbəttə ki, möhtəşəmdirlər, çünki Bellini şimalda inkişaf etmiş boyama kimi tanınan yeni texnikadan istifadə edir. Jan van Eyck kimi şimal intibah dövrü rəssamlarından nümunə götürək. Onların çəkdikləri rəssamların özəl boyalar adlandırdıqları ağ yeri qat-qat yağlı boya çəkdiyi üsul idi. Nazik rəng qatı çəkirsiniz, yağ quruyur və başqa bir nazik təbəqə çəkirsiniz. Altındakı ağ yerdə əks olunan bu təbəqələrin hər biri şəffaf idi. Tempera və freska rəssamların istifadə etdiyi əsas vasitələr olduğu yerdə bu İtalyan rəssamlığında rəngi misli görünməmiş intensivlik və dərinlik qatırdı. Neft çox fərqli idi. O nəinki boyanmaya imkan vermir, həmçinin nəm qalır. Bu da səthi yenidən işləmə imkanı verirdi. Tempera çox tez quruyur və əlbəttə ki, freska yaş gipsin bir hissəsini ləkələyir. Onu tez bir zamanda həll etmək lazımdır ki, yenidən işlənə bilməz. Tempera qeyri-şəffafdır. Bir sözlə o görünmür. Bu həm də onun tez quruması demək idi. Rəssam formanın modelləşməsini işıqdan qaranlığa doğru hərəkəti göstərmək istədikdə, kölgələmə texnikasının növü olan xətlərdən istifadə edirlər. Neft isə işığın və kölgənin çox yumşaq modulyasiyasına imkan verir. Məsələn, körpə insanın sol ayağına baxın. İşıq dizdə irəli getməsinə kömək edən parıltıdan, boşluqda geri hərəkət etməsinə kömək edən budun yuxarı hissəsinin kölgələrinə doğru hərəkət edir. Bunun səbəbi yağlı boyanın yaş qalması və qarışdırıla bilməsidir. O yağlı bir maddədir. Venesiyalılar 15-ci əsrin sonlarında freskadan imtina etdilər. Florensiya ənənəsi ilə Venesiya ənənəsi arasında bu fərq var. Florensiya ənənəsi rəsmin ən vacib olduğu yerlərdən biridir. Bu rəng deyil, xəttdir. Bu biraz Florensiyalıların freskaya marağı ilə bağlıdır. Freska şəklində son rəsm lazımdır. Çünki freska tez quruyur və siz rəsm çəkməzdən əvvəl nə edəcəyinizi bilməlisiniz. 1500-cü illərdə Bellini boyama texnikasında yenilik edəndə Tizian, Veronese və Tintoretto neftin həqiqətən nə edə biləcəyini və neftin çox fərqli bir prosesə imkan verdiyini öyrənib, bu texnikadan istifadə etməyə başladılar. Bu proses rəssamlara hər şey tez dəyişməyə imkan verir. Onları orijinal rəsimlərdən asıllıqdan azad edir. Bunun yaxşı bir nümunəsi Giorgione'nin fırtına tablosudur. Rəssam Tizian tərəfindən də istifadə edilən yağlı boya rəsm sənətini təkamülə uğratdı. Gəlin yağlı boya üçün bu fərqli yanaşmanı həqiqətən görmək üçün Tizianın rəsm əsərinə baxaq.